Əziz dostlar, Qurban bayramınızı təbrik edirəm. Allah daha bərəkətli, faydalı, xeyirli ömürlər bəxş eləsin. Deməli, bir məsələ ilə bağlı konkret olaraq vaxtınızı almaq istəyirəm. Bilirsiniz ki, bu günlərim Azərbaycan rəsmi olaraq təəssüflər olsun ki, bayram gününü qeyd eləmir. Amma dünyanın müxtəlif ölkələrində milyonlarla müsəlmanlar bu günlərim Qurban bayramını qeyd eləyirlər, bir-birlərini təbrik eləyirlər. Sosial yardımlaşmanı həyata keçirirlər. Bunu hər kəs bilir, amma hamı içində saxlayır. Amma mən istəyirəm ki, bu günlərin heç nədən, heç kimdən qorxmadan bunu sizə açıqlayaq. Bu günlərin faktiki olaraq Azərbaycanda Qurban bayramının keçirilməməsinin əsas səbəbi İranla bağlı, Tehranla bağlı olan bir məsələdir. Yəni, biz təəssüflər olsun ki, qibləmizi fərqli yönə istiqamətləndirmişik. Bu günlərim Tehranın dediyi anlayışı Azərbaycan Ramazan bayramı ərəfəsində də həyata keçirdi, Qurban bayramı ərəfəsində də həyata keçirir. Azərbaycandan haradasa 4-5 min dollarlarla pul alan həmin o Qafqaz müsəlmanları idarəsinin vasitəsi ilə həccə gedən insanlar orada bu günlərin bayramlarını qeyd elədikləri halda Azərbaycan xalqı isə bayramını qeyd eləmək üçün sabahı gözləyir. Niyə? Çünki Tehran elə fətva verib, Qafqaz müsəlmanları idarəsinin rəhbərliyi faktiki olaraq özü də bəyan eləmişdi ki, mən mərcəyi təqlidim Ayətullah Xamneyidir, yəni İranın ali dini lideridir. Mənim mərcəyi təqlidim Ayətullah Üzma, Ağay Xamanay Həzrətlərinin ilə görüşmək oldu. Və onun iyini daddıq və həmişə bilib, bildə o qalacaq. Və onun təbii ki, sözlərini, fətvalarını əsas alaraq bu günlərim Azərbaycanda təəssüflər olsun ki, müstəqil ölkə olmağımıza baxmayaraq dini məsələdə belə bir yol seçilir. Və bunu bilən, həmin o qurumun tərkibində çalışanların heç biri də səsini çıxarmırlar. Və eyni zamanda dini qurumlarla iş üzrə dövlət komitəsi, mənim kitabımı qadağan eləyən həmin o qurumun oradakı ilahiyyatçıları da heç bir halda, heç bir şəkildə bu cürə səslərini çıxardıqlarına şahid ola bilməsiniz. Niyə? Biz nə vaxta qədər kiminsə, hansısa sözü ilə getməliyik? Niyə biz Tehranın verdiyi fətvaları bu günlərim həyata keçirməliyik? Niyə biz Səudiyyə Ərəbistanından gələn hər hansısa hökmləri həyata keçirməliyik? Biz bu günlə o qədər mi bəsitdir ki, biz öz kitabımıza, həmin o Qurana baxıb, bayramı və digər məsələləri özümüz bildiyimiz şəkildə Qurana uyğun olaraq, Quranın süzgəcindən keçirərək həyata keçirməyik? Yəni, bu qədər mi çətindir bu məsələlər? Müfhumatdan və xurafatdan bezmisinizsə, İlşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. Bu sözləri deyəndə bəzilərinin xətrinə dəyir. Bəziləri dərhal adımı çəkmədən xütbələrdə gündəmə gətirirlər ki, bəs bu gündəmdə qalmaq üçün belə bir sözləri deyilir. Mənim gündəmdə qalmağıma nə ehtiyacım var? Mən şov biznes əhli deyiləm. Mən dinlə bağlı pul qazanmıram. Mən Allah üçün insanlara haqqı olduğu kimi çatdırmağa çalışıram. İnsanların içində olan, lakin dilinə gətirə bilmədiklərini cəsarət tapıb bunu sizlərə çatdırmağa çalışıram. Mən nəyə görə kiminsə hər hansı bir sözündən qorxub çəkinməliyəm? Allah bizə Allahın sadəcə qınağından çəkinməyimizi istəmirmi? Yəni, bu günlərim təəssüflər olsun ki, belə bir anlayış yaşanılır ki, Azərbaycanda bu gün qurban kəsənlər var. Sabah qurban kəsənlərə görə bu günlərin qurban kəsənlərin qurbanı güya qəbul deyilmiş. Bəs bunun axırı necə olacaq? Və bu günlərimdə qurban kəsənlər özləri şübhə altında dəfələrlə zəng eləyirlər, bu fikirlərini soruşurlar. Baxın, Azərbaycanda dində olmadığı halda, İslamda olmadığı halda vəhdət namazı deyilən bir namaz ortaya çıxarıldı və bu günlərim şiə, sünni, məzhəblər bir yerdə namaz qılırlar. Alqışlayıram, gözəldir. Amma alqışlamadığım məsələ bu günlərim həmin o dini biznes halına gətirib, yenə də Tehran kimi başqa bir yerlərin ifadələri ilə, sözləri ilə, onların verdikləri fətvalarla bu günlərim dini yaşamalarıdır. Yəni, haqqı demək lazımdır, gizlətməmək lazımdır. Çünki bu günlərim təsəvvür eləyin, milyonlarla insan Məkkədə, Arafatda oradan gəlib qurbanlarını kəsirlər, amma biz gözləyirik ki, nə vaxt rəy veriləcək, fətva veriləcək, icazə veriləcək insanlar qurbanlarını kəsəcəklər. Və yaxud da qurban bayramını bu günlərin biz heç bir yerdə qıla bilmirik, nə vardan var buna icazə verilməyib, məscidlərdə belə bir razılıq yoxdur. Ona görə də biz bu gün bəzilərimiz qurbanı qəbul eləyirik. Türkiyədə deyək ki, qəbul eləyirik, kəsilir. Bizim vəkalət verdiklərimiz başqa ölkələrdə kəsilir. Amma biz namazımızı, qurban namazını gözləyirik ki, sabahlarım gedib
bunu cəmaatla bir yerdə namaz vaxtı həyata keçirək. Bu nə dərəcədə doğru ola bilər? Allah bizdən birləşməyimizi istəyir, bir olmağımızı istəyir, Allahın ipindən möhkəm yapışmağımızı istəyir. Quran-ı Kərimdə Ali İmran surəsindən baxdığınız zaman bunu görəcəksiniz. Amma biz təəssüflər olsun ki, bu günlərim həmin o məsələlər qalır bir kənarda. Biz özümüzdən sanki firqələşməyə, bir-birimizdən qopmağa, birimizi ayırmağa çalışırıq. Firqələrə bölünürük, məzhəblərə bölünürük, təriqətlərə bölünürük, müxtəlif qruplara bölünürük, sektalara bölünürük, icmalara bölünürük. Ha, vaxta qədər, nə vaxta qədər? Allah bizdən bir olmağımızı, bərabər olmağımızı, birlikdə, cəmilikdə olmağımızı istədiyi halda və ətəsmu bihəblilləhi cəmiyyən və lə təfərraqu dediyi halda biz niyə insanlar bu günlərim bayram ərəfəsində belə bayramı birlikdə keçirməyi onların burnundan gətirməyə çalışırıq? Yəni bu olmamalıdır. Mən demirəm ki, siz İrandan qorxursunuz. Mən demirəm ki, siz başqa bir yerlərdən çəkindiyinizə görə belirsiniz. Faktiki olaraq amma bu günlər edilən bizim birliyimizə, bərabərliyimizə xidmət edən bir məsələ deyil. Ramazan ayını deyək ki, başa düşdüyü, Şamaxı rəsədxanasının üzərinə atdınız. Yaxşı, bəs bu günlərim sizin vasitənizlə həccə gedən insanlar, onlar da mı qurbanlarını bu gün deyə sabah kəsəcəklər? Yəni bu nə dərəcədə doğru ola bilər? Belə bir yanaşma ola bilərmi? Niyə bu insanlara bu qədər zülüm verirsiniz? Niyə əziyyət verirsiniz? Niyə insanları çaşbaş salırsınız? Niyə insanların dindən soyunmasına, qaçmasına səbəb olursunuz? Bunun sabahlarımı Allah qarşısında nə cavab verəcəksiniz?